Hər vaxtınız xeyir olsun. Bütün izləyiciləri salamlayıram. Sizə ideal belə bir Azərə çıxardıram. 2013-cü ilindir. Yəni maşın həqiqətən də çox ideal vəziyyətdədir. Birinci sahibindəndir. Yəni özünə 3 motor, 2-4 yox, 3 motor. Axtaranlar buyurub maşını bir dənə ətraflı göstərəcəm. İndi bir şey də nəzərinizə çatdırım ki, indi müştərilər deyəcək ki, hətta 2-4 güya satışa çıxartmırsınız. Çıxardırıq, amma özəlliyini də bilirsiniz ki, 3 motorun tələbatı necədir də, yəni bazarı nə vəziyyətdədir, qiymətləri nədir, oturacaqların qızdırıcısı, soyucusu, pol nüfus, dam şüşə, rulun elektron qalxıb düşməsi, multi ru, da nə qədər tərifliysən təriflə, qızdırıcısına qədər var, hər şey var. Zolaq tanımadır, yox, şeydir, avtoparkingdir, nədir? Ən full versiyada, yəni qısası. Ki, arxasında çək bir dənə baxsınlar. Təkərləri əla. Salon səliqəli. Həqiqətən də maşın gül kimi deyir, gül kimi. Rəngi də mirvaridir, ha. Maşının kraskası, kraskası. Bax, bir dənə bu qapıda görürsünüz, burada olub. O da ki, cızığa görə, ya. Şəkil də var. Yəni, yəsi onun şəklini də göstərəcək, baxacaq. Müəllim maşınıdır. Bagajın içindən də ruçka çıxır zapaskan. Yəni, nə qədər tərifləyəsən, yəni tərifə layiq maşındır, həqiqətən. Adamın üzünü ağ eləyən maşındır. Üç motorları bilirsiniz də bundan, çox dözümlü olur. Bir dənə kapoda açım, kapoda da bir dənə ətraflı baxsınlar. Rusnoy əldə. Bizim ən çox ilişdiyimiz məqam baba bu kapot. Baba bu kapotsu. Ay sol. Bakabinlə tərtəmiz. Qabağında kraska yoxdur ki, qaldı ki, sadəcə olaraq bakabını göstərir ki, baxasın. Kapotdan boltunu heç hasar dəyməyir. İdeal vəziyyətdə həqiqətən. Bu maşını leasinglə də əldə edə bilərsiniz. Bütün maşınlara aiddir. Bütün bizdə satışda olan maşına. Baxın, birazdan Rion'da göstərəcəm, X-Trail göstərdim, Discovery Sport'u göstərəcəm, hamısını çəkəcəyik bir-bir göstərəcəyik. Qiyməti 26 min manat. 26 min manat və ofis haqqı. Qeyd etdiyim kimi maşını 12 min, 13 min, 11 min ödəmə ilə leasingə də sala bilərik. Əlaqə nömrəsi 055-227-08-08. Eləcə də təcili satdığımız maşınlar varsa, buyurub bizə müraciət eləyə bilərsiniz.